Emin Quliyev 12 avqust 1976-cı ildə Bakının Qaradağ rayonunun sahil qəsəbəsində anadan olmuşdur. 1983-cü ildə 228 sayılı məktəbə getmiş, 1993-cü ildə bu məktəbi bitirmişdir. 1994-cü il 25 avqust Milli Ordu sıralarına çağrılmışdır. Emin Quliyev en sayılı hərbi hissədə xidmət edər və bacarığına görə fərqlənirdi. Emin Quliyev idmanın bir neçə növü ilə məşğul olmuşdu. 1995-ci il 13-17 mart hadisələri zamanı silahlı dəstənin zərərsizləşdirilməsində o dövlətçiliyimizin uğrunda canını keçdi. Azərbaycan Respublikasının Prezidentinin 4 aprel 1995-ci il tarixli 307 sayılı fərmanı ilə Quliyev Emin Ələkbər oğluna ölümündən sonra Azərbaycanın milli qəhrəmanı adına layiq görülmüşdür. Qaradağ rayonunun Sahil qəsəbəsindəki Şəhidlər xiyabanında dəfn edilib. Sahil qəsəbəsindəki 14 sayılı məktəb və bir küçə, bir park qəhrəmanımızın adını daşıyır. Allah rəhmət eləsin. Amin.